Xoş gördük, əziz dostlar. Çox gözəl bir gündə bugün sizinlə görüşürük. Bilirsiniz ki, artıq 11 ayın sultanı Ramazan artıq bizi sevindirməkdədir. Hər gün bu Ramazan ayının, mübarək Ramazan ayının sevinclərini yaşayırıq. Oruç tutub namaz qılan hər bir kəsə uğurlar diləyirəm, işləri avand olsun. Və bugün həm də 8 Mart Beynəlxalq Qadınlar Bayramıdır və özəl olaraq, eksklüziv olaraq bugün mən ən yaxın dəyərli dostumu, dəyərli sənətkarımızı, gözəl xanımı dəvət eləmişəm və ümid edirəm ki, anonslardan da bilirsiniz ki, bugün qonağım Respublikanın xalq artisti, dəyərli sənətçimiz Naibə xanım Allahverdiyevadır. Naibə xanım, xoş gəlmisiniz. Xoş gününüz olsun. Nə gözəl bir gündə görüşürük, deyilmi? Bəli, bəli. Mən də bütün xalqımızı müqəddəs Ramazan bayramı münasibəti ilə təbrik eləyirəm. Mən də arzu eləyirəm ki, kimin ürəyində nə diləyi varsa, inşallah öz arzusuna çatsın. Mən düşünürəm ki, Ramazan ayı müqəddəs bir aydır. Yəni, insanlar tək öz arzu istəklərini yox, həm də necə deyirlər, dünyamızı xilas etmək üçün, yəni dünyamızı gözəlləşdirmək üçün bəlkə biz bir mənəvi dünyamızı da təmizləyək. Biraz düşünək bu ərəfədə. Bəli. Biraz düşünək, çünki o qədər bayağılıq sənətdə ayaq açıb yeriyir ki, Naibə xanım, bax, sizin kimi sənətçilər gərək susmasın. Gərək onlar öz sözünü daim desin. Fərq yoxdur, sosial şəbəkədən, bilirəm ki, aktivsiz verilişlərdən. Yəni, mübarək bu ayda biraz düşünək ki, biraz saflaşaq, biraz əməllərimizə sığal düzən verək. Mən belə düşünürəm. Təbii ki, bilirsiniz, hərdən deyirlər ki, dünyamızı necə xilas eləyək? Yəni, bəzən də soruşurlar ki, alimlər həmişə soruşurlar ki, yəni bunun üstündə fikirləşirlər, filosoflar ki, dünyanın disturu nədədir? Mənə elə gəlir, dünyanın disturu mərhəmətdədir. Nə gözəl. Gözəllikdə yox, mərhəmətdə. Bəli, gözəllikdə deyil. Çünki gözəllik artıq özünü sübut eləmədi. Gördünüz də? Maraqlı fakt. Çünki insanlar, qadınlar, kişilər, yəni xarici gözəllikdən mən danışıram təbii ki, çox çaba göstərdilər gözəl olmaq üçün. Bəli. İndi hər kəs gözəldir, demək olar ki. Bəli. Yəni gözəlliyi əldə etmək o qədər də böyük bir problem deyil. Bəli, artıq hər kəs plastika vasitəsilə, plastik əməliyyatlarla gözəl ola bilər. Və baxaq, nə oldu? Dünyamızı xilas elədi o gözəllik? Yox. Mənə elə gəlir ki, dünyanı xilas edən yalnız dünyanın xoşbəxtliyi, insanların xoşbəxtliyi təbii ki, mərhəmətdir. Əgər hər bir insan ilk növbədə öz dünyasına baxsa, öz dünyasına baxmalıdır və mənə elə gəlir ki, insan öz dünyasında bir böyük dünyanı qurtarmaqdansa, böyük bir dünyanı qurtarmaq arzusunda olmaqdansa, hər kəs əgər öz dünyasını təmizləsə, o çirkabdan, ondan hamıya, dünyaya pay düşər. Bəli, paxıllıqdan təmizləsə, onu mərhəmətlə, sevgi ilə doldursa, yəni hər kəs, dünyanın hər bir sakini, onda dünyamız öz-özünə gözəlləşəcək və təmizlənəcək. Mən belə düşünürəm. Naibə xanım, suallarım çoxdur sizə və mən istəyirəm ki, bax, tamaşaçılarımız da indi bizə baxır. Əlbəttə ki, siz də sevənlər çoxdur, məni də sevənlər sizdən çox olmasa da, az da olsa var. Və mən istəyirəm ki, qısa-qısa cavablar verək ki, bütün sualları əhatə eləyək və mən sizə demədim, mənə messengerə çoxlu suallar gəldi anonsdan sonra və tamaşaçıları çox maraqlandırır sizinlə bağlı və o sualları da əlbəttə ki, mən yadımdan çıxmayınca verəcəm. Naibə xanım, bugün 8 Martdır. Gəlin, birinci bundan başlayaq. Nə hədiyyə aldınız? Həyat yoldaşınız, sevginiz sizə nə hədiyyə elədi? Təbii ki, çiçək hədiyyə elədi. Təbii. Təbii ki, çiçək hədiyyə elədi. Mən düşünürəm ki, nə bilim olar. Çiçək qane eləyir bizi, Naibə xanım. Məni qane eləyir, məni diqqət qane eləyir. Nə gözəl. Adi bir çiçək, əgər onun lap yoldan dərsin. İndi tutaq ki, hər hansı bir kişinin imkanı yoxdur öz xanımına nəsə hədiyyə eləsin. Yolda o qədər çiçəklər var ki, güllər var ki. Naibə xanım, bu gəlişi gözəl sözlər deyil. Efir üçün deyilik bunlar. Bax, adi filmlərdən götürək də. Məsəl üçün, mən bir çox filmlərdə görmüşəm ki, oğlan
Gedir elə o Çəmənlikdə ramaşka dərir, gətirir. Ramaşkalar dərir, onu düzəldir gözəl və təqdim eləyir öz sevgilisinə. Yəni bu tək mənə elə gəlir 8 mart Beynəlxalq Qadınlar Bayramı günündə olmamalıdır. Bu hər zaman olmalıdır. Hər zaman kişilər... Mən hələ gül də almamışam, onu deyim. Mənə hələ hədiyyə olunmayıb. Mənə dünən hədiyyə olundu, konsertə getdim, onu da paylaşdım tamaşaçılarla. Sərxan Sərxanın konsertindən çox böyük zövq aldım və buradan da onu salamlayıram. Belə bir estrada müğənnilərimiz mən elə gəlir ki, çox olmalıdır. Çox böyük zövq aldım. Biz qadınlara Sərxan hədiyyə elədi, Sərxan bəy hədiyyə elədi, sağ olsun. Mən hələ özüm də hədiyyə almamışam. Mən sizə bir söz deyim, bir gün hədiyyə etmək bu demək deyil ki, onun sənə qarşı diqqəti var. Mənə elə gəlir ki, hər zaman olmalıdır. Diqqət həmişə olsun, hədiyyə heç olmasa ildə 3-4 dəfə olmalıdır da. Qəşəng hədiyyələrdən olsun da, nə deyirik, kim istəmir? Deməli, Naibə xanımın belə başa düşürəm ki, heç o hədiyyələrə, bahalı hədiyyələrə ehtiyacı yoxdur. Ən böyük hədiyyə elə bizə doğrudan da onların sağlığıdır. Mənə elə gəlir ki, sağlığıdır, qayğıdır. Və bizim sağlığımızdır, biz qadınların sağlığıdır. Naibə xanım, tamaşaçılar, mən ümumiyyətlə sizin haqqınızda illərin dostuyuq, yəni, amma yəni hal-hazırda sevilən xanımsız. Yəni gəlişi gözəl sözlər deyil. Məclislərdə oluruq, hamı deyir ki, çox səmimi, sadə xanımdır. Bunu da qazanmaq lazımdır. Təbii. Bu yəni gəlişi gözəl giyindirim sözlər deyil. Bu olan şeydir. Bunu qoyduq qırağa. Naibə xanımın həyatını vərəqlədim mən bir qadın olaraq. Ümumiyyətlə sizin həyatınız haqqında çox tamaşaçılar bəlkə bunu bilirlər də, bilməyənlər də çoxdur. Belə maraqlı bir həyatınız olub. Bir dramatik bir anlar yaşamısınız. Əgər bunun haqqında bir film çəkilsəydi, bu filmin adı nə olardı? Bildiniz də mən nədən söhbət edim? Uşaqlıq travmaları, uşaqlıqda... Yəni bunlar mən janrı deyərdim ki, tragikomediya olardı. Bəli, janrı tragikomediya. Bəli. Adı nə olardı o filmin? Adı mən xoşbəxtəm. Mən xoşbəxtəm. Yaxşıdır. Yaxşıdır ki, mən xoşbəxtəm. Yəni, mən tamaşaçılara deyim ki, mən özüm də 30 illik rəfiqəmi sən demə heç tanımamışam. Mən onun müsahibələrinin birinə qulaq asdım və o uşaqlıq travmalarından danışdı. Düzü məni qəhər boğdu. Yəni, bu olan bir şeydir ki, nələrdən keçib. Və Naibə bugün nələrdən keçib. Hamı bilir ki, uşaqlıq travmaları, Sigmund Freud də bunu qeyd edib ki, uşaqlıqda alınan travmalar sonradan o çox, yəni, insana yaxşı təzahür eləmir, insanda bir kompleks qalır. Əgər bugün biz sizi belə pozitiv görürüksə, gülərüz görürüksə, ən azından efirdə görürük, mən belə deyim. Yəni, bu özü də bir uğurdur, bu özü də qadının, mən həmişə deyirəm ki, özün öz zirvəni fəth elə. Necə fikirdir Naibə xanım? Özün öz zirvəni fəth elədinsə, deməli, artıq sən qalibsən. Necə sözdür? Mən sizə bir söz deyim. Bəzən deyirlər ki, bəzi, məsəl üçün, insanlar var, onlar xaraktercə, yəni kobud, eqolu, təkəbbürlü, sonra onların uşaqlığına nəzər salırsan, görürsən ki, bu yəni uşaq vaxtı hansısa bir işgəncəyə məruz qalıb, ona qarşı bir zalımlıq olub. Amma yəni bu bunun hardasa psixikasına bir təsirini göstərib. Belə yəni hadisələr çox olur. Amma mən düşünürəm ki, mən hərdən özümə sual verirəm ki, yaxşı, mənim uşaqlığım belə keçibsə, nəyə görə məndə yəni mərhəmətsizlik, o ego, o təkəbbür yoxdur? Bu nədən qaynaqlanır? Hərdən özüm də özümə sual verirəm, belə insanları görəndə. Və düşünürəm ki, bu gendən irəli gəlir. Cavab budur. Bəli, bu gendən irəli gəlir. Əgər sənin qanın təmizdirsə, nə qədər də olsa sənə qarşı haqsızlıqlar da olsa, nə bilim, çox hadisələr də olsa, yenə də insan heç vaxt o mərhəmətini, insanlığını itirmir. Mən həmişə deyirəm ki, Allahım, sənə qurban olum. Mənim qəlbimdən heç vaxt mərhəməti uzaq eləmə. Yəni, mən kobud, egoist, təkəbbürlü insan olmaqdan ümumiyyətlə qorxuram. Məndə bir qorxu, fobiya var buna qarşı. Bu həqiqətən belədir. Mən bir rəfiqəm var, dönəm mənə mesaj yazır. Hansı rəfiqən? Adın de. Ülvira. Hə,
Elvira. Mənə həmişə deyir ki, o mənim adımı mərhəmətli Sən bir də xanım rəfiqəm qoyub. var, o da sənin yanındadır. Bilirəm də, o da mənim rəfiqəmdir. Sən, Hə, o da sənin sən rəfiqən. mənim illərin rəfiqəsisən. Bəli. Qısqandım. Bəli, bəli. Nə dedi Ulvira xanım? Mənə o həmişə Ülviyə mərhəmətli xanım. Ülviyə Hə. xanım həmişə mənə deyir, mənim adımı mərhəmətli xanım qoyub. Hə, o elə qoyub mənim adımı. Hə, o da mənə dünən yazdı ki, arzu eləyirəm ki, o mərhəməti heç vaxt Allah səndən əski eləməsin. İtirməyəsən, çox gözəl Bəli, arzu. itirməyəsən. Doğrudan mərhəmət, insan elə bil öz-özünə sakitləşir. Elə bil düşünürsən ki, dünyanı dəyişəndən sonra bu çox böyük şeydir. Mən hərdən nəsə kimisə qəlbini qırmaq istəyəndə, məsələn, oluram da, mən də insanam. Bir acı söz deyim, ya bir söz, mən o saat fikirləşirəm ki, Onun bədduasını niyə alım axı? bədduasını mən onu niyə alım? Bəli, bu artıq bizə yükdür. Özdə bu yaşda. Bəli, özdə çox böyük yükdür. Böyük yükdür, bəli. Böyük bəli. yükdür. Çünki Naibə xanım, halal haram, baxın indi Ramazan ayıdır. Halal harama inanırsınızmı? Yəni halal Çox haram. inanıram. Çox inanırsınız. çox inanıram. Halallıq, bax, bəzən deyirlər ki, uğur həyatda da, yəni ki, insan var ki, haramçılıqla o uğur qazanır. İnsan var ki, zərrə-zərrə, Bəli. halallıq. Bir də var ki, Allah tərəfindən sənə göndərilmiş bir uğurdur bu. Aha. Allah onu sənə halal eləyir. Bəli. Bir də var ki, kimi əzəzə, kimisə əzəzə, kimisə haqqını yeyə-yeyə, sən o uğuru qazanırsan, o tutaq vəzifəni qazanırsan, o zənginliyi qazanırsan, o varı dövləti qazanırsan, o sona qədər getmir. İnanın, insan son nəfəsində belə, axır nəfəsi olur insanın, son nəfəsində belə insan... Halallıq istəyir. Yox, halallıq istəyir, yox. Allah onun etdiyini onun qarşısına Bu çıxardır. miraqdır da, hər şey bu miraqdır. Mütləq deyil bu. Hər şey bu miraq. Naibə xanım, mütləqdir. haqqınıza girənlər çox olub həyatda. Bax, Ramazan ayıdır. Düşünək ki, haqqımıza girənlər... Mənim haqqıma girən çox olub, hələ də girirlər mənim haqqıma. Və məncə cavablarını da alırlar yetərincə. Alanda alırlar. Almayanlar da var. almayanda Hələ almırlar. gözləsinlər. Onlar ki, yolda... Hə, hələ ki gözləsinlər. Təbii ki, mən biraz hər şeyi gözləyən insanım, gözləməyi sevirəm. Bəli. Yəni, vaxtının vədəsini gözləməyi sevirəm. Vaxtı gələndə mən cavablarını verirəm, necə lazımdır. Yəni, Naibə xanım həm də döyüşkən bir xanımdır. Bəli. Yəni, Naibə xanım, İstəmirəm, bugün istəyirəm bayram günündə ancaq yaxşı əhval-ruhiyyədə olaq biz xanımlar və... Bilirsiniz necədir? Mən sizə bir dənə söz deyim. Bəli. Bax, indi mən ən yüksək status daşıyıram da demək olar. Bəli, Azərbaycan Respublikasının xalq artisti. Ay, sağ olun. Yenə də elə bilin, yəni mən artıq bunu məşhurlaşmışam. Yəni, Azərbaycanda bundan o tərəfəsi yoxdur. Yoxdur, yəni... Düzdür, dünya miqyasında bu heç nədir. Təbii, amma ki, dünya miqyasında yəni, lazım biz dünya deyil. miqyasına çıxmamışıq ki, Amma hər kəsin öz dünyası var. Bu da bizim ölkəmizin... Azərbaycanda bu yəni, yetərincə Bəli, yetərincə layiqli bir tituldur. Və haqqı ilə bunu almışsınız. Bəli, yəni necə sizə deyim də, Naibə xanım, indi bu... bilirsiniz, yenə də onu elə bilirsiniz, mən hərdən düşünürəm ki, nəyə görə bəzi insanlar istəyirlər ki, mən unudulam, mən yoxa çıxam. Niyə? Mənim kölgəmi qılınclayırlar. Bəlkə çox göstərişli xanımsınız. Yox, göstərişli deyəndə ki, Tariyel müəllim bir dəfə bir söz dedi. Dedi, mən Naibə xanımla oynamaq istəmirəm. Çünki Naibə xanımla oynayanda bizim xalq artistimiz Naibə xanımı hamı tərifləyir, o görsənir. Yəni bir dəfə Və Tariyel müəllim artıq qocalıb da, artıq Naibə xanım görsənmir. Tariyel müəllim artıq qocalıb da. Qocalsa da min cavana dəyir. Maşallah, maşallah, Allah ona uzun ömür versin. Yox, yəni o mənada mən bilirəm, siz də onun xətrini çox istəyirsiniz. Bəli, xətrini çox istəyirik, amma yaş da öz sözünü deyir də Naibə xanım. Müəyyən yaş var ki... Mən sizə bir söz deyim, aktyorun yaşı yoxdur. Ümumiyyətlə. Amma Sara Bernard gənclər deyir ki, gənclər deyir, yaşlılar bizə yol göstərmir, onu da deyirlər. Xeyr. Elə gənclər var ki, biz onlara yol göstəririk və onlar qəbul edirlər. Elə gənclər var ki, onlar, bax, indi, məsəl üçün, tutaq da nəsə eləmək istəyirlər gənclər, tutaq da bəzi gənclərə. Bəli, eləyirlər də. Bax, zamanında onlar məsləhət almayıblar. Zamanında, məsəl, deyiblər ki, sən köhnəlmisən, mənim yeni ideyalarım var. Amma sonra yeni ideyaları ortaya çıxardıb heç nə eləyə bilməyən gənclər də var.
Amma biz elə bil ki, məsələn tutaq, öz ailəmizdən götürək. Biz həyatı görmüş insanlarıq. Bizim müəyyən təcrübəmiz var. Biz də öz övladlarımıza tutaq, o təcrübələrimizi sirayət eləyirik də onlara. Deyirik ki, bu cür olmalısan həyatda. Bax, gedərsən, məsələn, başın divara dəyər, bunu belə eləmə. Dedikcə, müəyyən gənc var ki, bunu götürür və xeyir görür. Müəyyən gənclər də var ki, bunu eləmir. Atasının, anasının sözünə baxmır və nəticədə nə olur? Çox pis bir vəziyyətə düşürlər. Amma mən bir şey deyim, Nahibə xanım haqlıdır. Elə də sənət aləmindədir. Nahibə xanım haqlıdır. Ümumiyyətlə, son vaxtlar görürük ki, yəni söhbət kimlərdən gedir, onu da bilirik. Gənclər ümumiyyətlə, biraz orta nəslə, yaşlı nəslə münasibətdə kobudluq eləyirlər. Ümumiyyətlə, adları belə saymırlar ki, bu adlar da qərəzli. Ümumiyyətlə, ad məsələsində də qərəzli yanaşırlar ki, necə alıblar. Yəni, çox belə söhbətlər gedir. Bu heç, bu olmalıdır. Yəni adı da necə alırlar, belə söhbətlər də var. Adı necə alırlar, dövlət verir bu adı. Amma elə adam var ki, teatrdan adın gedir. Nahibə xanım, elə adam var ki, sizdən söhbət getmir. Mən inanmıram teatr aləmindəki o ada layiq olmasından. İncə sənətdən gedir. İncə sənətdən deyirəm. İndi musiqini zadı deyə bilmərəm. O, yəni mənim o sahəm deyil. Amma teatr aləmində elə bir şey yoxdur ki. Söhbət musiqidə də var da bu. Çək teatrı şamil eləmir. O ada layiq olmasın, ona ad versinlər. Elə bir şey yoxdur. Çünki kimin yəni sənət fəaliyyətinə baxsan, görərsən ki, bu həqiqətən də gözəl rollar oynayıbdır. Çox təəssüf ki, bir şey deyim, tamaşaçılar, yəni teatra gələn tamaşaçılar bilir ki, aktyorların teatr fəaliyyəti var. Yəni gördükləri o kiçik televiziyada, bəli. Necə ki, Nahibə xanımı Tomka ilə tanımısınız, amma Nahibə xanımın o qədər dramatik rolları var teatrda, Leyli Məcnun var, ondan sonra Mənim Ağ Göyərçinim var, Pəri Caduda belə bir möhtəşəm obraz var, əziz tamaşaçılar. Yəni, Nahibə özü də bilir ki, mənə ağır gəlir həmişə Tomkanı deyəndə. Çünki sıralama o qədər teatrda samballı obrazları var ki, bu xanımın. Yəni, onlara baxanda artıq hər şey bəlli olur. Bilirsiniz necədir? Hədə o teatra yəni gəlməyən insanlar bəzən teatra gələn artıq bilir ki, söhbət nədən gedir. Onu elə deyirsiniz, adi bir, məsələn, hansısa bir cavan aktyor, mən halbuki ona heç söz mən onu tanımırdım, o doğrudan da kimdir, nəçidir. Mən də ona cavab yazdım. Sonra da bildim ki, bizim sənətkarın oğludur. Yəni, mən heç tanımırdım onu, doğrudan tanımırdım. Çünki onun iştirak elədiyi verilişə mən baxmamışdım. Konflikt yarandı aramızda. Yəni, mən doğrudan baxmamışdım. Heç mən oğlanı tanımırdım da kimdir. Orada anlaşılmazlıq olub. Çünki o da çox istedadlı oğlan. Ola bilər, mən bir söz demirəm. Ümumi vəziyyətdən mən söhbət edirdim. Ümumi vəziyyətdən danışırdım. Heç sonra mən o bizim yumor, təzə yeni artistlərimiz var, aktyorlarımız var. Mən heç onlarla da danışmırdım. Mən ümumi danışırdım. Ssenaridən danışırdım bugünkü və yaxud başqa bir şeylərdən. Yəni, mən ad heç kəsin adını çəkməmişəm. Görüb deyir ki, ona neyniyib, onun qatarı gedib. Yəni, mənim qatarım heç vaxt getməyib. Mənim qatarım yoldadır, Astanovkada dayanıb, o deyir. Onlar özləri yaşa dolmayacaqmı? İnsan yaşa dolanda qatarı gedir. Yəni, ən azından insan insana hörmət eləməlidir. Özdə qadına. Söhbət qadından gedir. Və mənim oynadığım yaxşı. Deyirsən ki, bir dənə rolünlə məşhur olub. O rollə mən necə məşhur olmuşam və bu məşhurluğu bir rollə deyirəm, amma bir rollarımı demirəm. Bir rollə mən məşhur olmuşamsa və o məşhurluğu mən, əgər sən demişkən, o rollə mən artıq neçənci ildə olub o? 90... Mən Azərbaycan televiziyasında çalışanda. Gör, neçə il keçib. Əgər bu illər ərzində mən bu məşhurluğu, popularlığı, itirməmişəmsə, deməli mən Oscara layiqəm. Doğrudan deyirəm. Yox, həqiqətən mən sizə deyirəm. Onda buyur, bu meydan, nə deyir? Bu şeytan, bu meydan. Bu meydan, bu şeytan. Bu şeytan. Buyur, elə bir rol oyna ki, sən də mənim kimi 35 il, 40 il o rolün sənin dillər əzbəri olsun. Yəni, özünə Arxaya xanım bunu deyir. Çox gözəl, çox gözəl. Yəni, qoy o da olsun, qoy olsun. Hər bir aktyor bir dənə rolünlə, ilk dəfə hansı rolünlə tamaşaçıya tanınırsa, bu gözəldir. O rolda həmişə tamaşaçının qəlbində qalır. Və o heç vaxt silinmir. Ondan sonra sən istəyirsən 100 dənə rol oyna. Dəxli yox da, 100 dənə rol oyna. Yenə tamaşaçı səni o rolla tanıyacaq həmişə. Bu belədir. Gənc də deyir, yəni mən sözünüzü çox incidim.
o insandan. Çünki mən heç onu tanımırdım, onun adını tutmamışdım. Mənə o cür sataşmağı, yəni mənə çox pis təsir elədi. Bilirsiniz, mən indi görürəm ki, belə necə deyim, özbaşlanıqdır, anarxiyadır. Nə böyük bilinir, nə kiçik bilinir. Bizim o günləri oxuyuram, daha ləkə qoymadıqları, biabır eləmədikləri bizim gözəl yazıçılarımıza, şairlərimizə, nə bilim, keçmiş müğənnilərimizə açırlar, onların şəxsi həyatını ortaya tökürlər. Ay nə bilim, bu ayıbdır. Yəni, qaralanmadıqları adam qalmadı. Kimi deyirsən, hamıya bir ləkə atırlar. Hamıya nə mi deyirlər? Naibə xanım, ona görə hər kəs təcrübəli, özünə inanan, güvənən sizin kimi dəyərli sənətkarlarımız öz işi ilə məşğul olsa yaxşıdır. Elə insanlara cavab vermək də lazım deyil. Yox, mən cavab da vermirəm. Sadəcə olaraq indi danışırıq da. Yəni, onları içimizə də salmaq lazım deyil. Keçdi, getdi, içmə salmadım. Sadəcə olaraq demək istəyirəm ki, təkcə mən deyiləm. Mən hərdən paylaşımları görürəm ki. Əlbəttə ki. Məsələn, hansısa bir müğənni haqqında keçmiş, hansısa bir xalq tərəfindən sevilmiş sənətkar olanda yazıcı, şair, ona qarşı qaralama kampaniyası aparılır. Axı siz özünüz gəlin, bir onun elədiyinin bir 5%-ni eləyin, ondan sonra siz danışa bilərsiniz. Axı siz heç nə eləmirsiniz. Bax, ümumiyyətlə belə maraqlı bir şey var ki, gedirsən premyeraya baxırsan tamaşaya və tamaşa haqqında gözəl fikirlər söyləyirsən. Aktyorlar da ümumi yəni danışanda deyirlər, hə, əla tamaşadır. Elə ki, təklikdə oturursan və yaxud filmdir, təklikdə oturub danışırsan ki, hə, həmin filmə bax, o nə biabırçılıqdır. Yəni, bu da düz deyil də. Orada bir əmək var, orada bir kollektiv var. Bunu da biraz elə demək olar ki, bir balaca nəysə alınmayıb demək olar. O işdir, sən Allah, biabır oldu. Yəni, biz artıq belə toplum olaraq belə formalaşmışıq. Bilirsiniz, çox qəribədir. Və jurnalist də onu analiz edəndə, jurnalist edilir, sən nəyi təriflədin? Abla, ortada bir iş gördüm də. İndi sən başqa rakursdan baxırsan, mən başqa rakursdan baxıram. Bilirsiniz, o çox qəribədir ki, hətta sənin üzünə qarşı səni tərifləyən, sənin hansısa bir obrazını tərifləyən insanlar. Və arxada aktyorlarla deyir ki, əşi, o niyə bilmədi? O nə idi, o nə biyan. Mən bilirəm, bu mənim başıma çox gəlir. Yəni, mən bunlarla... Eşitmişəm, hətta bir nəfərə demişəm ki, məni tərifləyib üzümə qarşı oynadığım obrazı. Sonra mən ona demişəm ki, bəs mən axı eşitdim, sənin bu obraz heç xoşuna gəlməyib. Yəni, yo, nə danışırsınız? Deyirəm, necə yəni mən eşitmişəm, mənə çatıb bu xəbər. Ona görə deyirəm, əgər nəsə xoşuna gəlməyibsə... Onu bəli, yaxşı dost sən səhvini üzünə deyər. Yaxşı mənada, yəni sən mənə deyə bilərdin. Mən tənqidə qarşı açığam, təhqirə yox ha. Sağlam, söhbət sağlam tənqiddən gedir. Əlbəttə ki, biz bu bayağı musiqiçilər bu dəqiqə meydana gəlir, biz onlara toxunmuruq, biz söhbət teatrdan gedir. Yəni, teatrda da, əziz tamaşaçılar, ola bilər ki, rejissor rakursundan baxış var, tamaşaçı rakursundan var, amma yəni ümumilikdə bir iş qoyulub ortaya, hərənin öz fikri söyləməyə haqqı var. Yəni, bunu da birdən baltalamaq olmaz. Mən şəxsən bunun əleyhinə, baxın, gənc nəsil mənə deyir ki, Təranə xanım, getdiniz filan tamaşaya, siz ancaq elə təriflədiniz o tamaşanı. Deyirəm, nə gözləyirsiniz? Siz nə gözləyirsiniz? Gözləyirsiniz ki, tənqid eləyim. Axı bir oxuyun onu axıra qədər. Görün orada tənqidi necə eləmişəm. Yəni bir balaca fikirlərim var tənqidi, amma onu elə eləmişəm ki, nə şiş yansın, nə kebab. Başa düşürsünüz? Bunu biraz mədəni formada eləmək olar. Bəli, bəli. Bax, indi gözəl, yəni gözəl gündə görüşmüşük. Yenə də deyirəm, mübarək Ramazan ayı bir tərəfdən, Novruz bayramı ərəfəsi bir tərəfdən və bizim Qadınlar bayramı. Naibə xanım, gözəl yubiley keçdi. Azca buna toxunaq, qısa-qısa. Çünki başqa suallarım da var. Tamaşaçıların bir neçə sualını da indi bayramla əlaqədar verəcəm. Necə keçdi yubiley? Məncə əla keçdi. Əla keçdi. Naibə xanım bütün arzularını, gəlməyən tamaşaçılara deyim, bütün arzularını burada gerçəkləşdi, gerçəkləşdirdi. Yəni 2 saat oldu ya 1 saat? 1 saat yarım harda. Saat yarıma o boyda obrazları, klasik obrazları tamaşaçılara təqdim eləmək və mənə elə gəlir ki, artıq bu Naibə xanımın uğurudur. Bəli. Amma bu uğur dayanmamalıdır. Təbii ki, o, bilirsiniz, mən sizə bir söz deyim. Bu, deməli, mən özdə
10 martda oldu. İndiyə kimi yadıma gəlir. Çox gözəl. Bayram günündə və səhərsi gün demək Martın 10 oldu. Martın o teatr günündə. Teatr günündə oldu. Ay, nə gözəl. Və çox qəribədir ki, səhərsi gün bütün saytların manşeti oldu. Bəli. Manşet oldu, bilirəm, bəli. Bilirəm. Və çox uğurlu keçdi. Yəni insanlar bəlkə də heç gözləmirdilər ki, yəni qeyri-adi bir yubiley keçdi. Çox adam gələ bilmədi. Ayaq üstə qalanlar oldu, qayıdanlar oldu. Mən çox adam incidi məndən. Çünki mən dəvətnamə verə bilmədim. Çünki başım qarışmışdı ona ki, yəni bu yubileyə qarışmışdı. Çünki qeyri-adi bir yubiley idi. Yəni mən belə yubiley demək olar ki, olmamışdı. Bu da Nicat Kazımovun uğurudur. Bəli, bəli. Təbii ki, bizim Respublikanın əməkdar artisti Nicat Kazımov quruluş verdi. İstedadlı, çox istedadlı bir rejissordur. Ümumiyyətlə, onun alınmayan bir tamaşası, bir layihəsi yoxdur. Novator rejissordur. Bəli, razıyam. Çox zəhmətkeş bir insandı həm də. Ümumiyyətlə, xırda bir şey nə qaldı ən çox bugün xatırlayanda, qısa deyək də, bugün yubiley haqqında danışanda Nayibə xanımın ən çox yadında nə qaldı? Ən çox yadımda qaldı mənim Juliettanı oynamağım. Gözəl. Mənim də yadımda o qaldı. Mən doğrudan o Juliettanı çox qəribədir. Mən finalda mahnı oxudunuz. Hə, finalda mahnı oxudum. Hə, finalda mənim ən çox amma yadımda o qaldı. O finalda mahnı oxumağınız. Bəli, o bütün gözəl libasda, aktyorun bütün həyatını əhatə eləyir o mahnı. Ona görə. Və mən... Yadda qalan yubiley oldu, bax, əsas budur. Bəli, çox yadda qalan yubiley oldu. Bəzən hətta dedilər ki, hətta bizim teatrın direktoru Naidə xanım, gözəl bizim xanım, hətta təklif elədi ki, bu yubileyi repertuara salaq. Nə gözəl. Bəli. Amma sadəcə onlara orada aralıqlar var ki, bilirsiniz, 3 dəqiqə, 4 dəqiqə. Nayibə xanım, bunu əyalətlərdə də rəqslər, yəni Mirvari rəqs qrupu gəlmişdi. Sağ olsunlar, onlara öz təşəkkürümü bildirirəm. Onu, yəni o araları doldurmaq üçün mütləq rəqs lazımdır. Əslində o çox gözəl idi. Həm konsert idi, həm tamaşa. Əslində biz bir bayram yaşadıq. Bəli, teatr bayramını yaşadıq və sağ olun ki, onu bizə yaşatdınız. Həm də Nicat Kazımova, bizim dəyərli rejissorumuza da təşəkkür edirik bu gözəl ab-hava üçün və yaddaşımızda qaldı. Nəinki bizim yaddaşımızda, həm də Azərbaycan mədəniyyətinin tarixində qaldı. Nayibə xanım, bu yubileyi qısa formada, mənə gəlir ki, bu yubileylə əyalətləri də gəzmək olar, bizim bölgələri gəzmək olar. Belə bir plan, ümumiyyətlə planlaşdırırsınız. Məncə çox gözəl bir ideyadır. Gözəl ideyadır. Gözəl ideyadır. Bəlkə eləmək olar. Çox gözəl olar məncə. Çünki əyalətdəki olanların bölgələrimizdə gəlmə şansı olmadı. Başa düşürsünüz? Yəni canlı ünsiyyət. Ümumiyyətlə, bölgələrlə canlı ünsiyyət məncə olmalıdır. Bəli, təbii ki, olmalıdır. Çünki sizi sevən əhatəli insanlar var. Bəli, əvvəllər çox gedirdik biz qastrollara, yəni də bu rayonlara. Mən bilən də gedirlər axı. Özbəkistana mən getməmişim, yox, mən yoxam. Nə bilim, mən yoxam. Nayibə xanım, tamaşalar var ki, mən yoxam. Mən yoxam dediniz. Ümumiyyətlə, Nayibə xanım bugün teatrda mən hər şeyi qırağa qoyuram. Çünki seriallardan da biraz danışarıq, amma ən əsas bizim işimiz yəni teatrdır. Daha ciddi baxdığımız, daha sevdiyimiz teatrda Nayibə xanım bugün az-az görünür. Niyə? Axı, mən bilirəm, şahidi olmuşam ki, siz səhnəyə çıxanda tamaşaçılar sevinir, alqışlayır. Yəni, niyə az-az görünürsünüz? Bəlkə biraz özünüzdən dolayı, yəni bir balaca yəni biraz tənbəlliyimiz var. Niyə tənbəllik? Aktyor sənəti aslı sənətdir. Aslı sənətdir. Mən öz-özümə gedib səhnədə durub hansısa bir tamaşanı qoyacağam. Niyə yoxsuz tamaşalarda? Məni rejissor dəvət eləməlidir. Rejissor mənə... Kod adı VK-da var idiniz məncə. Sonra Leyli Məcnunda varsınız. Leyli Məcnunda varam. Kod adı VK-da varsınız. Gözəl bir obraz idi o. Yox, çıxmışam oradan. Niyə? Deyir... Ay Nayibə xanım, orada elə ən gözəl obrazlardan biri sizdeydi. Sakraşinye, necə deyirlər ona? Yəni kiçildiblər də, qısaldıblar tamaşanı. Qısaldıblar, rejissor qısaldıb tamaşanı. Yəni mənim yerim tamam çıxıbdı. Tamam çıxıb hətta? Bəli, bəli, tamam. Tamam çıxardıb yerini. Bəlkə məni, nə bilim, valla çıxardıb da. Çox gözəl, mən o tamaşaya baxmışdım. Bəli, çox gözəl rol idi. Və çox gözəl rol idi, yəni seçilirdi o obraz. Hətta məndə vardı onu. Yəni, başqa nəysə bir, başqa tamaşalar varmı? Ümumiyyətlə, indi var da o... Üfüqdə nəsə tamaşa var yeni? Hələ ki, heç bir səs
Səs nə Səda deyirlər? yoxdur. Səs sada yoxdur. Karıxdım, onu yadıma saldınız. Aha. Biraz şey oldum. Bilirsiniz necədir? İnsan elə bil hər obraz, hər rol insanın övladıdır. Elədir əslində, hə? Bəli, Mən onu əlbəttə, yaşamamışam. biz onu- Elədir. Elə bil evladını əlindən evladını da aldılar. əlindən böyüdür. Elə bil onu böyüdürsən, boya başı çatdırırsan. Çox qəribədir. Belədir. Yəni aktrisanın obrazını əlindən almaq bu aktrisa üçün faciədir. Aktyor üçün faciədir. Həqiqətən faciədir. Bu elə bil aktyoru götürürsən, yerə çırpırsan. Bu o deməkdir. Bu faciəni necə yaşadınız bəs? Mən birsiz belə şeylərlə artıq cavanlığımdan gələ, ondan da möhkəm şillələr almışam. Mən ona görə sözümün əvvəlində dedim ki... Mən ondan da böyük şillələr almışam. Amma Naibə xanım dedi ki... Xanım deyib ki, yəni rejissor deyib ki, yəni mən ona görə çıxartmamışam, sadəcə olaraq, nə bilim, lazım idi belə. İndi lazım, çıxardıb da, can sağ olsun. Söhbət ondan getmir. Yəni demək istəyirəm ki, sən ona can qoyursan, sən ona nəfəs verirsən, o quru bir, yəni karizmatik bir obraz idi o. Yazarın təfəkkürünün tap bir məhsuludur. Canlandırıb insan, bəli. Adi vərəq üstündə yazıb. Amma sən ona nəfəs verirsən, sən ona can verirsən, sən onun yaşadığı hissləri yaşayırsan o an. Siz inanırsınız, hər dəfə mən indi deməyəcəm, mən onu necə oynamışam, necə oynamamışam. Söhbət ondan getmir. Amma mən özüm nə hiss eləmişəm o rolda. Mən bir monoloq yerim var axırda. Bilirsiniz ki, o öz qızının ölümünə səbəb olub. Mən o monoloqu deyəndə hər dəfə... Gözəldir, çox gözəl. Yəni, mənim başımın bax burasından bir damar tuturdu ağrı. O qədər, yəni obraza girirdiniz. Bəli, o qədər içdən yaşayırdım onu. Ki, çıxanda bir yarım saat beləcə dururdum başımın ağrısından. Beynimin damarı dururdu. Belə elə bilirdim ki, o an mənim qan təzyiqim qalxır. Yəni, elə içdən yaşayırdım onu, içimdə yaşayırdım o hadisəni, o faciəni. Bilirsiniz, yəni mən buna can vermişəm, mən buna nəfəs vermişəm. Bəli. Elə bil ki, sənin övladı əlindən alırlar, atırlar o tərəfə səni. Bir qırağa, bəli. Hə, bu indi belədir. Yəni, mən bu şeyləri çox rast gəlmişəm. Serialda da, ondan sonra başqa yerlərdə də. Yəni, bu mənim üçün artıq adiləşib. Artıq mən o şillələr deyir, adamın o qədər üzünə dəyər də. Deyir, uşağı çox vurmayıb. Çox deyir, vuranda uşaq şey olur. Sırtıqlaşır. Deyir, islanmışın yağışdan qorxusu olmazdı. Artıq istana gəlmişsiniz. Artıq bu üzümə o qədər belə şillələr dəyib ki, artıq üzüm öyrəşim o şilləyə. Can. Hə, valla, inanırsınız da oradan həqiqətən mən bunu deyirəm sizə. Ona görə artıq yəni hiss eləyirəm ki, bu mənim səhhətimə ziyan verir, mənim əsəblərimə ziyan verir. Ona görə mən çalışıram ki, biraz hər şey sakitcə rol verərlər, oynayaram, verməzlər, oynamaram. Yəni, mən, düz deyil, insanlar mənə yazır, biz gəlmək istəyirik, sizi görmək istəyirik, əlbəttə ki, mənə də yazırlar. Mən belə verilişlərə çıxmıram artıq. Belə verilişlər məni çağırırlar, bəlkə 2 aydan, 3 aydan sonra. Yəni, yeni deməyə söz yoxdur da, ona görə Naibə xanım. Yox, söz yox, mənə deyirəm ki, mən heç söz demək, mən nə deyim hələ ki? Yeni bir obrazdan çıxmalısınız da. Filmim yoxdur, serialım yoxdur, teatrda hələ tamaşam yoxdur. Mənə deyirlər ki, hər şey, yox, gəlin biraz danışın, qoy insanlar sizi görsünlər. İnsanlar belə özləri mənə yazırlar ki, biz sizi görmək istəyirik yeni layihələrdə, orada, burada. Amma mən aktrisayam. Mənim o imkanım yoxdur ki, mən gedim film çəkim, ya serial çəkim, ya hansısa bir tamaşanı qoyum teatrda. İndi o da belə, indi rəhbərliyimiz Nairə xanım deyib ki, Canikom bilirsiniz də? Çox gözəl tamaşadır. O əsəri yerindən repertuara salmaq istəyirlər. Naibə xanım, nə gözəl xəbərdir, nə gözəl xəbərdir. Nairə xanım dedi ki, Nicat bəyə deyib ki, onu biraz qısalda. Ay, çox gözəldir. Çox gözəl tamaşa idi orada. Çox gözəl tamaşa idi. Çox maraqlı, komediya janrındadır. Bəli, mən yayda onu izlədim, keçən il deyəsən yayda. İndi o tamaşanı mən də istəyirəm, mən də çox sevirəm o obrazı. İndi düşünürəm ki, Nicat bəyin bir başı açılsın, tamaşa qoyur indi, təbrik edirəm onu. Tamaşa hazırlayır. Tamaşa hazırlayandan sonra yəqin ki, onu yenidən səhnəyə gətirəcək. Çünki çox insanlar bəyənib o tamaşanı. Çox gözəl. Çox gözəl bir Allahverdi Yolçev, Naibə xanım, Allahverdi və Qəmər xanım. Və Qəmər xanım. Qəmər xanım. Bu üçlük çox gözəl bir tamaşa idi. Mənə elə gəlir ki, izləyənlər də böyük zövq aldılar. Naibə xanım, teatrı bildik, yəni rejissorlardan asılıdır. Bugün
bizim dəyərli rejissorlarımız mənə elə gəlir ki, belə bir aktrisanı, yəni görməyə bilməzlər, görməmək O olmaz. barədə danışmayaq. Qurban, sevmirəm mən o balaca barədə bir danışmaq. paylaşmışdınız yeni bir filmdən, balaca bir. Nə gözəl idi o. O bir şey. Azərbaycan televiziyasının, bizim ana televiziyamızın Hətta ASTV-nin layihəsidir. Bəli. Layihəsi olmalıdır, belə bir şeydir. Bəli. İndi inşallah Çəkiliş görək. oldu. Çəkiliş oldu. Elə bil ki, necə deyirlər ona? Pilot layihə kimi bir şeydir. Pilot layihədir. İnşallah yəqin ki, ora çox gözəl sənətkarlarımızı dəvət eləyiblər. Nə gözəl. Bizdən əvvəl də gənc bir rejissor çəkir onu. İnşallah, yəni bu layihə uğurlu olsun, keçərli olsun. Və bunun davamı olsun. Davamı olsun, keçərli olsun. Orada çox bizim gözəl sənətkarlarımız, o sənətkarlarımız ki, insanlar onlar üçün çox darıxıblar. Bax, o sənətkarlarımız orada olacaq. Bəli. Bir də təkcə mən deyiləm. Bizim görün nə qədər sənətkarlarımız var. Elə teatrlardan. Onlar heç biri yoxdular. Mən özüm onlar üçün darıxmışam. Bəli. Yəni mən onları çox istəyərdim. O sənətkarlarımız da seriallarda görüm. Yəni teatrda oynayırlar, amma mən çox istəyərdim ki, məsələn, ya bizim teatrdan, ya dramadan, ya musiqili komediya teatrından çox istəyərdim ki, onlar da çəkilsinlər, onlar da çəksinlər. Çünki illərimiz gedir. Və yaşlanırıq. Yəni, yaşlanırıq. Enerjimiz həmin enerji deyil. Mənim birdən buna Bəli, artıq istər-istəməz əfsuslanıram. Bəli, fiziki baxımdan. Bu günləri mənim üzüm budur. Bəli. Fakturam budur. Sabah bu dəyişəcək. Mən bu fakturada bir obraz oynaya bilərəm. Amma sabah artıq bu fakturada obraz oynaya bilmirəm. Başa düşür? Çünki illərim getdi. Mən özümü bir aktrisa kimi itirilmiş bir aktrisa hesab eləyirəm. Bəli. Mənim sənət həyatı, mən sənət illərim itirildi. Sağ olsun müəyyən insanların hesabına. Başa düşürsünüz? Yəni, mən də onu halal eləmirəm onlara. Çox doğrudur. Çox doğrudur. Naibə xanım, seriallardan dəvət almırsınız? Yox, alanda alıram. Bu yaxınlarda, məsəl üçün, bir dənə serial mənə, bilirsiniz... Qane eləmir yəqin ki də. Yox, indi elə rejissorlarımız var ki, bax, çəkirlər. Bəlkə onlar cürət eləmirlər ki, biz serial bir çətinliklə, çox maddi... Yox, mənə bir nəfər dedi ki, cürət eləmirlər ki, Naibə xanım gəlməyəcək. Çəkəm amma filmə, gəlməyəcək. Amma sizə uyğun belə bir obraz istəyirəm ki, olsun, sizə uyğun bir obraz olsun. Sizin özü hətta belə dedi, sizin xanımlığınıza, sizin gözəlliyinizə, sizin xarakterinizə uyğun. Yox, mənə gəlir, mən istəyirəm. Bilirsiniz, mən elə rejissorlarla işləmişəm ki, bilirsiniz də, yəni çox gözəl mən rejissorlarla işləmişəm. Məsələn, kimlə? Məsəl üçün, Nicat Kazımov, sonra Ramiz Həsənoğlu ilə işləmişəm. Bəli, ASTV-nin. Nəhərəm Bədirzadə ilə işləmişəm. Allah rəhmət eləsin. Artıq onlar da adlarını sonra Cahangir Mehdiyevlə işləmişəm. Yəni, mən elə Naxçıvanda da işləyəndə ən gözəl rejissorlarla işləmişəm. Mən elə gözəl rejissorlarla işləmişəm. Elə gözəl sənətkarlarla oynamışam ki, tərəf müqabil olmuşam ki. O barədə mən müəyyən bir dövr var idi ki, mən çox xoşbəxt idim onda. Sonra müəyyən insanların sağ olsunlar hərəkətlərindən. Ümumiyyətlə, o müəyyən insanlar hər yerdə var. Müəyyən insanlar hər yerdə var. Bilirsiniz necədir? Mənim üzümə qarşı, məsəl üçün, gəlib deyirlər ki, mən bir dəfə oldu, bir kino premyeraydı. Bir nəfər rejissor var idi, gəldi mənə dedi ki, Naibə xanım, siz normalsınız da, hə? Deyirəm, mən normalam. Normal idim ki, başa düşmədim. İnsan xəstələnər, depressiya düşər və keçər də. Mənə deyir ki, bəs mən də onda normal vəziyyətdə idim. Həqiqətən, xəstə zat deyildim. İndi xəstə, hamı xəstələnir. Əlbəttə ki, hamı xəstə deyil. Sağlam adam var. Deyir, mən bir neçə nəfərdən sizi soruşdum. Mənə dedilər ki, onu yaxın buraxma. Görə. Onu yaxın buraxma. Bu paxıllığın əlamətidir də. Yəni, onu yaxın buraxma, sən nə danışsan, onun adını çəkmə. Yəni, mən düşünürəm ki, mən sənət aləmində bir insan deyə bilməz ki, hansı aktyora, hansı aktrisa, istəyir yaşlı nəsil olsun, istəyir gənc nəsil olsun, kiməsə mən bir pislik eləyim.
ya özümü təkəbbürlə aparım, ya eqola aparım. Yox, mən şahidəm ki, sizi sevənlər teatrda çoxdur. Hə, mən buna şahidəm. Gənclər var, gənclər Elə var. gənclər özü çox Onlara istəyir. birinci salamı mən verirəm. Bizim çox gözəl gənclərimiz var, çox istedadlı gənclərimiz Bəli, biz var. həmişə söhbət edirik bu barədə. Hə, çox Naibə istedadlı. xanım həmişə deyir, filankəs, bax, Elə bizim fikir ver. çox istedadlıdır, yəni aktyorlarımız var. Elə Elnur Hüseynov. Bəli, Elnur Hüseynov da inşallah qonağımız olacaq. İnşallah, O da, çox bəli, istedadlı çox oğlandır. istedadlı aktyordur, çox maraqlı aktyordur. Çox gözəl obrazları var onu. Bəli, ümumiyyətlə Gənc Tamaşaçılar Teatrında bizdə burada qonaq Çoxdur, oldular. qızlarımız da Gənclər, çoxdur. Günel xanım olub, Günel xanım. Mehriban xanım olub, Nicat Kazımov özü 2 dəfə qonağımız olub. Ümumiyyətlə teatrla təmas, yəni bizim Muğan televiziyası bilir ki, Amma mən çox istəyərdim ki, siz öz efirinizdə, bax bizim o gənclərimiz var, xanımlardan da dəvət eləyəsiniz. İnşallah həmişə Var. dəvət eləyirik. Gənclərdə orta, bizə ötürün yəni də, orta elə yaş. gəncləri bizə ötürün. Gənclər də var. Məsələn, 40 yaşına qədər olan insanlar var ki, Fərqi onları yoxdur. tanıtmaq Ruhu lazımdır. gənc olsun, ay Naibə Başa xanım. siz- Biz gələnin pasportuna baxmırıq ki. Düzdür. Yəni teatrda onlar oynayırlar, gözəl obrazlar oynayırlar onlar. Amma onları tanıtmaq lazımdır, onları çıxartmaq lazımdır. Bir təkan lazımdır. Mənə ötürün mesaj o gəncləri mütləq biz də qonaq eləyəcəyik Mütləq, Muğan mütləq. televiziyası. Yəni tamaşaçılar bəlkə də bilmir, Naibə xanım Allah Verdiyevadan Azərbaycan televiziyasında ilk müsahibəni mən almışam. Bu mənim üçün fəxrdir, bilirsən niyə? Çünki artıq bugün mənim ilk dəfə müsahibəm Naibə xanımla olub incə sənətdə, yəni teatrda və o Naibə xanıma uğur gətirib, elə mənə də uğur gətirib. Mənim ayağım yüngüldür. Bəli, mənə də uğur gətirib, ona da uğur gətirib. Yadına gəldi, hələ pəncərədə göyərçin də var idi. Yadına gəl. Sizdə çəkiliş eləyirdik. Azərbaycan televiziyasının layihəsi idi. Mən gəldim teatrda. Sən Şəhidlər tamaşasında oynuyordun və mən gəldim. Mağara. Bəli, qara libasda mən səni kəşf elədim orada. Gəldim, dedim redaksiyada ki, mən mütləq o xanımla müsahibə eləməliyəm. Dedilər, kimdir? Dedim, çox gözəl xanımdır, çox belə effektli görünür səhnədə. Və biz gəldik, yaradıcı qrupumuz gəldi, Naibə xanım bizə evə dəvət elədi, evdə çəkiliş elədik. Sonra evdə qəşəng yedik, içdik, bizə qonaqlıq verdi və mənim heç yadımdan çıxmır, pəncərədə bir göyərçin dayanıb dimdiklirdi və Naibə xahiş elədi ki, Aytər ana, deyilən operator bunu çəksin. Mənə gəlir ki, o ağ göyərçin sənə uğur gətirdi. Bax, indiyənə qədər o məndə arxivdə, kasetdə var. Elə mənim ağ göyərçinim tamaşasından sonra, mən əməkdar artist adına layiq görürdüm. Görürsən, mənim əlim sən necə düşüb, görürsən, bəli. O da çox, orada çox ana obrazı. Rəhmətli Ramiz Sərkərov oynayırdı orada, düzdürmü? Bəli, hətta Nazirlikdən gəlmişdilər və məni tanımamışdılar orada. Demişlər, bu aktrisa kimdir? İndi orada oynayan, baş roldə oynayan aktrisa hal-hazırda İctimai kanalda çox gözəl məşhur aparıcımızdır, və o teatrı tərk elədi də, getdi televiziya sahəsinə. Gözəl tamaşa. Bəlkə də düz elədi. Bəlkə də düz elədi. Bəli. Naibə xanım, ümumiyyətlə danışdıq, indi teatrdan danışdıq, seriallara da bir balaca toxunduq. Belə başa düşürüm ki, Naibə xanım hər şeyə rəğmən teatrda bir aktrisa kimi xoşbəxtdir. Biraz bu banal sualdır. Səhnədə xoşbəxtəm. Səhnədə, bunu hamı deyir. Bunu hamı deyir. Çox qəribədir ki, mən bir şey deyim, Özcan Dənizin bilirsən konsertinə getmişdik. Onun da ailə travması var. Qardaş, ana hamısı çöküb üstünə və o ağırlığında gəlmişdi Azərbaycan. Təbii indi pul qazanmağa gəlib, ən birinci pul da qazanmağa gəlib və o öz yerində və öz mənəviyyatını düzəltməyə gəlib. O deyir ki, səhnəyə çıxıb dedi, canlı cəmaatla danışırdı bizlə. Dedi ki, mən səhnəyə çıxdım və hər şeyi unutdum. Səhnə sağaldır, səhnə doktordur, səhnə həkimdir, səhnə dərmandır. Mən də belə düşünürəm, bəli. Naibə xanım da belə düşünür. Məndə də belə olub. Mənim elə dövrlərim olub ki, yəni də... Mən bilirəm bunları. Yəni, siz hamısını çox gözəl bilirsiniz. Məni sağaldan səhnə olub. Mən səhnəyə çıxmışam və hər şeyi unutmuşam. İndi, məsəl üçün, çox vaxt evdə otururam, görürəm ki, yox, yenə depressiya düşürəm. Yox, işləmək lazımdır. Mən düşünürəm ki,
lap mənə rol verməsələr də, neynəməsələr də mən mütləq hardasa qıraqda nəsə bu sənətlə məşğul olacağam. Ümumiyyətlə, çünki məni bax, yenə sağaldan bu sənətdir. Naibə xanım, yenə Zigmund Freuddən misal gətirmək istəyirəm. Mən çox sevirəm onun deməli fikirlərini, onun fəlsəfəsini. O deyir ki, insan o vaxt xoşbəxt olur ki, o sevdiyi işlə məşğul. Məşğuliyyəti var, fərqi yoxdur. Əlbəttə söhbət sevdiyi işlə. O sevdiyi işlə məşğul oldu. Uvliçonlu da, ruslar deyirlər, uvliçonlu insanlar, bunlar həmişə xoşbəxt olur. Bir qadın kimi necə, Naibə xanım xoşbəxtdirmi? Xoşbəxtlik düz deyin də ara sıra olur. Mən sizə bir söz deyim. Qadınlar bayramıdır, bu sualı verməliyəm. Xoşbəxt deyəndə ki, ümumiyyətlə, xoşbəxtlik nədir, heç mən özüm bilmirəm axı o nədir. Yəni oturub düşünəndə, həyatına baxanda, evladına, yoldaşına. Xoşbəxtlik nədir? Deyir ki, xoşbəxtliyin nə? Mən bu ömrü elə belə yaşadım, yoxsa belə gözəl yaşadım. Yox, mən bu ömrü nida qoyur, nöqtələr qoyur. Mən Allahıma təşəkkür edirəm ona görə ki, Allah az çox mənə istedad verib və bu istedadı mən göstərmişəm insanlara. İnsanlar mənim o istedadımı qəbul eləyiblər, məni seviblər. Bu özü xoşbəxtlikdir. Bu özü xoşbəxtlik. Allah mənə pis yaxşı bir, indi demirəm, mən dünya gözəliyəm. Şükür Allah. Çox gözəl gördüm bugün sizi, Naibə xanım. Mən həmişə gözələm. Sırqalarınız vəbşi məni belə yenə deyirəm. Bu yaşımda da əgər insanlar məni görəndə, xanımlar məni görəndə. Naibə xanım, 50 plus nə yaşdır? Yox, baxmayın da yenə də yaşdır. İndi dünən siz... Əgər mənə deyirlərsə, sən gözəlsən, əgər mənə, yəni, gənclər hətta bu sözü deyirsə, siz çox gözəl xanımsınız, bu mənim üçün bir xoşbəxtlikdir. Deməli, yaşamağa dəyər. Deməli, yaşamağa dəyər. Əsas odur ki... Naibə xanım, əgər insanın bir dənə gözlədiyi, bir dənə həyatda sevdiyi insan varsa, ona görə belə yaşamağa dəyər. Halbuki sizi yüzlər, minlər, milyonlar sevir. Yəni, bu artıq Allahın çox sağ olsunlar o sevgiyə görə. Siz inanırsınız, məni yaşadan həqiqətən, deyim də, aktrisa bilirsiniz, aktrisanı yaşadan, aktyoru yaşadan. O sevgidir də. Tamaşaçı sevgisidir. Amma səmimi sevgidir də, yəni o içdən gələn yalandan sevgidir. Ona görə gərək sən də səmimi olasan ki... Bəli, onu qazanasan. Onu qazanasan. Yəni, sən əgər efirdə tamaşaçıların qarşısına çıxanda, əgər sən yalan danışırsansa, əgər sən... İnsanlar bilirsiniz hər şeyi bəli, tamaşaçı sərrastdır, tamaşaçı bilir, sən burada falşsan və yaxud sən burada təbiisən. Ona görə Allah sizə belə bir, mənə elə gəlir ki... Bilirsiniz, Charlie Chaplin deyib ki, o aktyorun ki, qəlbi uşaq kimi təmizdir, onu həmişə tamaşaçı qəbul edəcək. Çünki o tamaşaçı qəlbi insan axı, qəlbi təmiz olan insan axı çox xoş enerji ötürür. Yəni, bu bir şeydir də, necə sizə deyim. Amma o ki, aktyor öz qəlbini kinlə, kidurətlə, təkəbbürlə, yalanla, ego ilə doldurdu, o tamaşaçıya çox pis enerji ötürəcək. Ona görə biz aktyorlar həmişə ürəyimizi uşaq kimi tərtəmiz saxlayaq. Bu çox gözəl bir şeydir. Bəli, və bayramla bağlı artıq yekunlaşdırırıq və Naibə xanım, yenə də deyirəm, biz müsəlmanların gözəl bir bayramıdır, Ramazan bayramıdır. Hər kəs halallıqla yaşasın. Yəni, bu dünya fanidir, doğrudan fanidir. Bu mənim içimdən gələn sözlər. Bəli, bu dünyaya heç nəsiz gəlirik və heç nəsiz gedirik. Heç kəsin bədduasını almayaq. Bəli, heç nəsiz gəlirik və heç nəsiz gedirik. Bəli, hər şey bura üçündür. Hər şey bura üçündür. Yəni, düz deyib, bu dünyada da yaşamaq istəyirsən, gözəl yaşamaq istəyirsən. O heç. Amma yəni, həmişə anla da bunu ki, anla ki, sən müvəqqət... Uğur qazan, heç kəsə ziyan vurmadan, heç kəsin ahını almadan. İnanın mənə, ah almaq, mən özümdə də bunu sınamışam. Məsələn, kiməsə nəsə eləmişəmsə, mütləq mən onun cəzasını çəkmişəm. Ay Allah, görsün. Bu həqiqətən mənim də günahlarım olub, mənim də səhvlərim olub həyatda. Mən həmişə deyirəm ki, ilk növbədə dua eləyəndə mən deyirəm ki, ay Allah, günahlarımı bağışla, nə olar? Xahiş edirəm, ola bilər, cavan olmuşam, səhv olmuşam, ya bir qadın olmuşam, xanım olmuşam, səhv olmuşam. Bəli, bu özü də Ramazan ayında təmizlənməkdir, bu özü də düşüncələrin çox gözəl ki, siz Allahla danışırsınız, Tanrı ilə danışırsınız, bu çox gözəldir. Yəni, aktrisalar var ki, indi onlar deyirlər
var, deistik aktrisalar var, müəyyən yanaşma var, amma Allahı Yox, sevmək, hər kəsin yəni Allahı sevmək hər bir müsəlmanın mənə elə gəlir ki, fərqi yoxdur. Mənim üçün dinin fərqi yoxdur. Mənim üçün insan var. Mənim üçün məhəbbət dini var. Mən məhəbbət Tanrıya dininə məhəbbət inanıram. Bəli. Tanrıya, insan, Tanrıya məhəbbət. Bilirsiniz nə deməkdir? İnsanlığa məhəbbət deməkdir. Bəli. Məhəbbət dinidir. Çox gözəl. Məmməd Araz deyir, məhəbbət adlı dil yaradaram mən. Məhəbbət adlı dil yaradaram mən. Məmməd Arazın sözləri İlham Pərisi şeirində. Çox gözəl. Naibə xanım və bizim xanım tamaşaçılarımıza kiçik də olsa bir şeir, aktrisadan nə istəyək, monoloq istəməyək, kiçik bir şeirdən siz də bizim siz sevənləri təbrik eləyin. Onların arasında qadınlar çoxdur. Şeiri deməmişdən əvvəl mən istəyirəm ki, Muğan Televiziyası adından Naibə xanımın hədiyyəsini təqdim eləyək. Bugün 8 Mart Beynəlxalq Qadınlar Bayramında görüşürük. Yəni bu veriliş elə 8 Martda yəni çəkilir. Tamaşaçılar elə bilər ki, biz yəni başqa gün çəkirik. Sizi təbrik eləmək istəyirəm. Ay, nə gözəl. Və bu kiçik hədiyyəmizi Naibə xanıma təqdim eləyin. Nə gözəl ki, hədiyyə verdiniz mənə. Bu kiçik hədiyyəni sizə təqdim eləyirik. Onlar baxın. Baxın, baxın. Sizə qəşəng bir şərfdir, qəşəng bir şərfdir. Ay, nə gözəl. Nə gözəl, çox gözəldir. Özünüz kimi gözəldir. Mən ümumiyyətlə qadınlar belə də başlarını örtəndə belə kəlağa ilə yaşanlar. Çox sevirəm. Elə xoşuma gəlir ki, bax belə, deyəm. Qabaqda Novruz bayramı gəlir. Çox gözəl, çox gözəl. Yaraşdı. Cənab operator necədir? Operatorumuz bəyəndi. Bəyəndiniz? Bəli. Və bir şeirlə, bax elə bax belə qiyafədə bir şeir bizim xanımlarımıza Naibə xanımdan gəldi. Necə mehribandır, necə rəhimli, necə amansızdır qadın ürəyi. Sən onu sındırsan, bil ki, ağansız, ağlayan kamandır qadın ürəyi. Güldürsən ömürlük saadətindir. Söndürsən, yanmağı bir də çətindir. O zərif duyğunun məhəbbətindir. Eşqsiz, ay xanımlar, ay kişilər, eşqsiz zindandır qadın ürəyi. Sevin qadınları.